İstənilən şəkildə Ermənistan rəhbərliyi hər hansısa bir formada, fərqi yoxdur orada hakimiyyətli kim olacaq. 10 noyabr bəyanatının pozulması arzusunda olan hər hansısa bir tərəf bunu etsə, təbii ki Ermənistan üçün bu çox pis olacaq. Vladimir Putinin təbirincə bu intihar olacaq. Həqiqətən də intihar burada ən yerinə düşən sözdür. Bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konferansında deyib. Ekspertlər də hesab edirlər ki, Ermənistanın 10 noyabr bəyanatına əməl etməsi onun özünün faydasınadır. Birincisi burada bir çox məqamlar var. Burada üç tərəfli imzalanan bəyanatda bu bəyanatın garantı kimi Rusiya Prezidenti çıxış etmişdir və Rusiya Prezidenti də Vladimir Putin də bu bəyanatı öz imzasıyla təsdiq etmişdir. Vətən müharibəsinə dək biz hər zaman bilirik ki, Ermənistan bütövlükdə Rusiyadan asılı bir dövlətdir və vətən müharibəsi başa çatdıqdan sonra bu asılılıq daha da çoxalmışdır və təxminən 10 dəfə də çox olmuşdur. Digər bir tərəfdən, Ermənistan 44 gün davam edən vətən müharibəsindən sonra Azərbaycanın Müzəffər Ali Başkomandanı Cənab Prezidentimizin düzgün qurduğu strategiya nəticəsində Ermənistan ordusu tamamilə darmadağın edildi. Və bu artıq Ermənistanda revanşist düşüncə olan qüvvələrə bir ciddi mesajdır ki, onların artıq bundan sonraki mərhələdə müharibə eləmək üçün, revanş almaq üçün ya silahlı qüvvələri mövcuddur, ya hərbiçi mövcuddur, ya iqtisadiyyatları da buna imkan vermir. Digər bir tərəfdən, bugün artıq Ermənistan yaxşı başa düşməlidir ki, erməni xalqı yaxşı başa düşməlidir ki, onların əlinə çox tarixi bir şans düşüb. Çünki 90-cı illərin əvvəllərindən bugünə kimi 30 il müddətində Ermənistan özünün Xunta rejimin rəhbərləri və son 2 il ərzində Nikol Paşinyanın yürütdüyü siyasət nəticəsində işğalçılıq, faşizm siyasəti, separatçılıq siyasəti yürütməklə Ermənistan 10 illiklərlə artıq geridə qalmış bir ölkəyə çevrilibdir. Çünki indi biz görürük ki, yeni reallıqla yeni kommunikasiyaların açılması, sərhədlərin açılması və bu da eyni zamanda bütün bölgə ölkələri kimi Ermənistan üçün də tarixi bir şansdır ki, indiki rəzil durumdan, çarəsiz durumdan çıxmaq üçün çox vacib addımlar ata bilərlər. Fərqli iki mənzərə var. Bir tərəfdə qalib Azərbaycan və Azərbaycan yenə də müharibə dövrü bitsə də iqtisadi inkişaf templərini davam elətdirir. Azad edilmiş torpaqlarımızda yenidən qurma və bərpa işləri aparmağa çox sürətlə həyata keçirilir. Digər bir tərəfdə isə ölkədə Ermənistanda xaos, anarxiya, vətəndaş qarşı durması, ölkədə hərbi çevrilişə cəhdlər göstərmək və bütün bunların fonunda əlbəttə ki, Ermənistan çox rəzil bir duruma düşübdür və bundan sonraki mərhələdə onlar düzgün, sağlam düşüncə ilə çıxış etməsələr və revanş almaq niyyətinə düşsələr, əlbəttə ki, bu onların bir daha deyirəm ki, intiharına gətirib çıxaracaqdır və Ermənistanın dövlət kimi artıq mövcudluğuna bir son qoyacaqdır.